Real televiziyasının Rusya bürosu efirdədir. Rusya ilə Ukrayna arasında müharibə davam edir və qeyd edim ki, Rusiya Federasiyasının Ukraynada başlattığı hərbi əməliyyatların bugün 20-ci günüdür. Və nədən çatmaq istərdim ki, dünən Rusiya Federasiyası ilə Ukrayna arasında danışıqların 4-cü raundu baş tutdu və nəzərinizə çatdırmaq istərdim ki, birinci ilk 3 raunddan fərqli olaraq 4-cü raund video formatda keçirildi və Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov danışıqları şərh edərək bildirdi ki, Rusiya və Ukrayna nümayəndə heyətləri işləyir, amma iş çətindir. Danışıqların davam etdirilməsi faktın özü isə müsbətdir. Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov həmçinin qeyd etdi ki, danışıqların müzakirə mövzusunu ictimai müzakirəyə çıxarmaq hələ tezdir. Bundan başqa Kreml mətbuat xidmətinin rəhbəri Qərb dövlətlərinin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalar məsələsinə toxundu və qeyd etdi ki, Rusiya çətinlikləri öz maraqlarına doğru istifadə etmək niyyətindədir. Kreml mətbuat xidmətinin rəhbəri həmçinin Amerika Birləşmiş Ştatları ilə Rusiya Federasiyası arasında danışıqlar mövzusuna da toxundu və qeyd etdi ki, Rusiya bütün dövlətlərlə əməkdaşlığa hazırdır, amma bu əməkdaşlıq konstruktiv şəkildə olmalıdır. Bu arada bugün Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovla İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan görüşdü və qeyd edim ki, görüşdə nazirlər ikitərəfli əlaqələri, İranın nüvə proqramı ilə bağlı danışıqları və Ukraynadakı vəziyyəti müzakirə etdilər. Sergey Lavrov vurğuladı ki, iki ölkə arasında tərəfdaşlığın yeni keyfiyyət halına keçməsi üçün sənədlər hazırlanılır. Əməkdaşlığımızın yeni keyfiyyətdə qurmaq üçün biz yeni vacib sənədlər hazırlayırıq, deyə Sergey Lavrov bildirdi. Rusiyanın Xarici İşlər Naziri həmçinin qeyd etdi ki, İranın Ukrayna ilə bağlı mövqeyi də obyektivdir və Rusiya bu mövqedən tam şəkildə razıdır. İranın Xarici İşlər Naziri Abdullahyan isə qeyd etdi ki, beynəlxalq arenada nəyin baş verməsindən asılı olmayaraq, qonşu ölkə olan Rusiya ilə münasibətlərin inkişafı rəsmi Tehran üçün vacib əhəmiyyət kəsb edir. Bu arada Rusiyanın Aeroflot Dövlət Hava Yolu şirkəti martın 21-dən etibarən Bakıya uçuşları bərpa edir və qeyd edim ki, uçuşlar hər gün həyata keçiriləcək və artıq biletləri əldə etmək mümkündür. Son bir məlumatı da diqqətinizə çatdırmaq istərdim. Bugündən etibarən Rusiya Federasiyasının paytaxtı Moskvada COVID əleyhinə tibbi maska rejimi artıq ləğv olundu və tibbi maska rejiminin ləğv olunması ilə bağlı Kreml də məlumat var və Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov qeyd etdi ki, Kremlin əməkdaşları tibbi maskalarını çıxartsalar da, amma ölkə prezidenti Vladimir Putinə qarşı epidemioloji təhlükəsizlik tədbirləri hələ də qalır. Bu sahədə çatdırmaq istədiklərim bunlardan ibarət idi. Realda qalın.